İbn Qayyim rahimehullah, yəni dəvətin nə qədər, yəni mühüm olması barəsində və sonra üsulları məsələsinə toxunur. Necə insan danışmalıdır dəvətində, sözlərə diqqət yetirməsi və dəvətində mülayim olması. Yəni bunlar mühüm məsələ. Burada hətta deyir ki, كثير من الناس يطلب من صاحب بعد نيله درجة الرياس الأخلاق التي كان يعامله بها قبل الرياس. Həqiqətən bu mühüm məsələdir. Bəzi insanlar vardır ki, məsələn, öz dostundan, öz yoldaşından vəzifəyə çatdıqdan sonra əvvəlki münasibəti gözləyir. Bu düzgün deyildir. Sənə vaxt var idi, məsələn, məktəb illərində, universitet illərində bir yerdə idi, bir aralarında münasibət var idi. Və görürsən ki, həqiqətən insan vəzifəyə keçəndən sonra dəyişilir, dəyişilmir. Dəyişilir. Və elə bil ki, öz dostundan ayıq olan əvvəlki münasibəti gözləyir. Və İbn Qayyim rəhməhullah deyir ki, o münasibəti gözləyən insan deyir, düzgün eləmir. Fəyəntaqdu mə beynəhumə minəl məvəddə. Və ona görə də bunu düzgün qarşılaya bilmədiyinə görə və aralarında olan dostluq da pozulur. Və bu da nəyə görədir? O münasibəti gözləyən insanın cahilliyindən irəli gəlir. Vaxt var idi, dost idilər, indi vəzifəyə getdi. Vəzifəyə gedəndən sonra yenə həmən müamiləni, davranışı gözləyirsə, o gözləyən insan da cahildir. Niyə? وَهُوَ بِمَنْزِلَتْ مَنْ يَطْلُ مِنْ صَاحِبِ اِذَا سَكِّرَ أَخْلَاقُ الصَّاحِبِ. Elə bil ki, bu insan əgər vəzifəyə çatan dostundan o müamiləni, o davranışı, münasibəti gözləyirsə, onun misalı nəyə bənzəyir? İçki içən insandan, sərxoş insandan, ayıq insanın münasibətini gözləyən insana bənzəyir. Misal çatır, yoxsa qəlizdir? Hə? Deyir, bu da səhvdir, deyir. Sən necə bu sərxoş insanın, ayıq insanın münasibətini gözləmək mümkün deyil, axı. Deyir, fəinnə lirriyəsə səkrə kəsəkrədil xamr. Çünki, deyir, vəzifəni içkinin kimi və yaxud da içkidən betər sərxoşluğu vardır. Vəzifənin içki və içkidən betər nəyi vardır? Sərxoşluğu vardır. Və ləv ləm yəkun lirriyəs səkrə ləm axtaraha sahibu aləl-axirəti daiməl-bəqiyyə. Əgər deyir, o vəzifənin sərxoşluğu olmasaydı, o insan onu, o vəzifəni əbədi həyatdan üstün tutmazdı. Bəzən deyir, insan niyə çıxmır? O sərxoşdur, ayıla bilmir, ona görə çıxmır. Fəsəkratuha fəvqə səkratil qahvəti bi kəthir. Və ona görə onun sərxoşluğu içkinin və qəhvənin sərxoşluğundan daha şiddətlidir. Və muhalun ən yara minəs-sukran, səkran əxlaqı sahi və tabihi. Və bu da sərxoş insandan da ayıq insanın əxlaqını gözləmək də qeyri-mümkündür. Və lihədə əmər Allah-u Teala əkramə xalqihi aleyhi bi müxatabəti rəisil qibdi bi müxatabı neylin. Və buna görə də Allah-u Teala yaratdıqları içərisində ən hörmətli olanlardan birisinə, yəni Musa Peyğəmbərə qibdilərin rəisini, yəni Firavunla mülayim danışmağı əmr etdi. Fə müxatabətü rüəsə bil qavli leyyin əmrun matlubun şəran və aqlə və ürfə. Ümumiyyətlə deyir ki, başçılarla danışarkən mülayim danışmaq bu həm şəriət, həm ağıl, həm örf, yəni adət tərəfdən də tələb olunan bir işdir. Deməli, rəislərlə, başçılarla danışarkən mülayim danışmaq həm şəriət, həm ağıl və həmçində örf tərəfdən tələb olunmamış. Və lidəlikə təcidun nəsi kəlməxtunu aleyhi və həkədə kənəb şüfatı bir vasəl aşar və qabəy. Və buna görə görürsən, dedi, insanların fitrətində də bu var. Yəni, fitrət pozulmayıbsa, fitrətdə də bu var. Və Peyğəmbər s.ə.v-də o qəbilələrin başçıları ilə də belə xitab edərdi. Və baxın, deyir, Musa Peyğəmbər s.ə.v yəni Allahın əmrinin necə tabi oldu. Yəni Firavuna necə xitab etdi. Həlləkə ilə ən təzəkkə. Yəni sən yəni təmizlənmək istəyirsənmi? Yəni xeyir istəyirsənmi? Yəni belə mülayim şəkildə
yəni ona xitab etdi. Yəni dediyi sözü əmr formasında yox, elə bil ki, təklif formasında, sual formasında ona dedi. İlə ən təzəkkə və ləm yəqul, yəni gəl mən səni təmizləyim demədi. Və dəkə lafza təzəkki dünə qeyli məfi minəl barəkə vəl xayr və nəmə. Çünki bu söz özü təzəkki sözü ərəb dilindən xeyir və bərəkət mənasını bildirir. Bəs gəl səni, elə bil ki, Rəbbinə tələf yönəldim. Akunu kəddəli beyni yədəyik əlləri yəsir əməm. Necə ki, bir göstərici kimi, yolu göstərən sənin qabağında o yolu göstərici kimi olun. Səni Rəbbinə tərəf aparan yolda, ilə Rabbikə, istidəli iməni bir Rabbihi, elə bil ki, onu Rəbbinə tərəf çağırır və ona xatırladır ki, səni yaradan Rəbbin, səni Rəbbin var və sənin Rəbbin də sənə ruzi verən, səni o balacalıqdan böyüyənə qədər tərbiyə edən də sənin Rəbbindir. Səni böyüdən, səni Rəbbindir. Yəni, bunu xatırladır ki, Rəbbinə tərəf yönəlsin. Yəni, ümumiyyətlə, yəni, burada İbn Qayyim dəvətdə nəyə işarə edir? Yəni, böyüklərlə danışarkən yəni, mülayim olmalı və insan danışığına yəni, fikir verməli. Və həmçin burada yenə, yəni, ümumiyyətlə, hətta başqaları ilə də danışarkən sözlərə fikir vermək barəsində maraqlı bir şeylər gətirir və deyir ki, وَسَأَلَ رَجُلَ عَنْ شَيْنِ هَلْ كَانَ قَالَ لَا أَطَالَ اللَّهُ بَعْقَ فَقَالَ قَدْ عَلِمْتُمْ فَلَمْ تَتَعْلُمْ هَلَّا قُلْتَ لَا وَأَطَالَ اللَّهُ بَعْقَاكَ وَسُولَ الْعَبَّاسِ أَنْتَ أَكْبَرْ أَمْ رَسُولُ اللَّهِ صَلَّى اللَّهِ Abbas Peyğəmbər s.ə.v-in bir əmsi olub, ha? Radiyallahu anhu. Və ondan soruşulanda ki, sən böyüksən yoxsa Peyğəmbər s.ə.v? Nə cavab verir? Deyir ki, فَقَالَ هُوَ أَكْبَرُ مِنِّي وَأَنَا وُلِدْتُ قَبْلَهُ Və deyir ki, Peyğəmbər s.ə.v deyir, məndən böyükdür, amma deyir, mən ondan əvvəl doğulmuşam. Hə, buna oxşar, əbə ki, başqasından da gəlir. Qubət ibn Əşşeym qalı, Rasulullah s.ə.v əkbəru min, deyir ki, Peyğəmbər s.ə.v məndən böyükdür, mən ondan yaşlıyam. Peyğəmbər s.ə.v məndən böyükdür, mən ondan yaşlıyam. Yəni, ümumiyyətlə, yəni dəvətdə, yəni insan xitab edərkən, sözlərinə, danışığına fikir verməsi o qarşı tərəfdən dəvətin qabul olunması üçün yəni olduqca mühümdür və həmçin dəvət edən insan yəni özündən aşağı baxmamalıdır. Yəni dəvət etdiyi insana xor baxmamalı, aşağı baxmamalıdır. Yəni bu da mühüm məsələlərdən. Çünki insan dəvət etdiyinə aşağı yuxarıdan aşağı baxarsa, xor baxarsa, onu aşağılayarsa, yəni bu sözsüz ki, ixlasın olmamasıdır. Yəni ixlaslı insan dəvətdə heç vaxt yəni belə baxmamalıdır. Ümumiyyətlə burada keçənlər yəni onu bildirir ki, insan gərək dəvət yanğısı olmalıdır. Yəni bu din üçün, yəni Allah Taala'nın dininin, tövhidin, yəni ayaqda qalması üçün yəni vaxtını sərf eləməli, vaxtından ayırmalıdır. Və insan deyir, nə qədər yəni vaxtını boş yerə ayırır. Boş şeylər üçün. Qulağını ayırır, gözünü ayırır. Bəlkə də saatlarla qulağını, gözünü, yəni mənasız, hətta bəzən haram şeylər üçün ayırır, heç ona yorğunluq gəlmir. Amma Allah üçün ayırdığı zaman görürsən ki, insan yorğunluq gəlir. Və onu düzgün həyata keçirmir, düzgün yönətmir. Ona görə bunun üçün də sözsüz ki, yenə tövbələr, və yenə Allah Taala'dan yardım istəmək, yəni bu yolu davam etdirmək üçün və bu yolda yəni səbəbkarlardan, xeyrin səbəbkarlarından olmaq üçün yardım istəmək və eyni zamanda insanın da səyi, çalışması, addımı olmalıdır ki, yəni Allah Taala yardım etsin. Yəni elə belə olmur, arzularla olmur. Yəni arzuya gələndə hamı arzu edə bilər. Yəni çoxları arzuluyur. Hətta belə baxanda yahudilər də arzuluyurlar. Və onlara elə gəlir ki, onlar Allahın sevimliləridir. Yəni arzu insana yəni kifayət eləmir, amma bununla yanaşı insan yəni həqiqi ümid olmalıdır və ümid olması üçün də yəni əməl olmalıdır. Yəni addım olmalıdır.
səy olmalıdır. Çünki addım yəni insan tərəfindəndir, yardım isə Allah Teala tərəfindəndir. Çünki Allah Teala ilahi hədisdə buyurur ki, mən təqarrabə iləyə şibran, təqarrabdu iləyə zira. Kim mənə tərəf bir qarış yaxınlaşarsa, mən ona tərəf bir dirsək yaxınlaşaram. Kim mənə tərəf bir dirsək yaxınlaşarsa, mən ona tərəf bir qolaç yaxınlaşaram. Kim mənə tərəf yeriyərək gələrsə, mən ona tərəf qaşaraq gələrəm. Yəni, bu nəyi bilir? Yəni, Allah Teala'nın şakur olması. Yəni, Allah Teala'nın adlarından biri də şakur, yəni şükür edəndir. Yəni, şükür edən nə deməkdir Allah Teala barəsində? Yəni, Allah Teala yəni, insanın etdiyi balaca bir əməli böyük qarşılayandır. Böyük mükafatla qarşılayandır. Həm qabul edən və qabul etməklə yanaşı onun mükafatını böyük şəkildə verəndir. Görsən, insan sadəcə addım atmaqla bir qarış yaxınlaşmaqla Allah Teala onu daha, yəni onun yaxınlaşdığı kimi yox, daha da böyük şəkildə yəni yaxınlaşır. Və ona görə buradan da alimlər buyurur ki, yəni addım atmaq, səy göstərmək insan tərəfindəndir və yardım isə Allah Teala tərəfindəndir. Və insan da əgər o xeyirləri istəyirsə və xeyirlər üçün onun hazırlığı olmalıdır ki, yəni o alınsın. Əgər alınmırsa, yəni insan, yəni o xeyirləri, hər hansı bir sahə fərqi yoxdur, istə dəvət sahəsi olsun, elm sahəsi olsun və yaxud ibadət sahəsi olsun. Yəni bütün bunların hər birində əgər insan o xeyirləri eşidir, əlbəttə kitablarda, hədisləri Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni orada fəzilətlər var, elmin fəziləti var, ibadətin fəziləti var, dəvətin fəziləti var. Amma bütün bunlara çatmaq üçün sözsüz səy lazımdır. Yəni onun düzgün hazırlığı lazımdır ki, yəni ona müvəffəq ola bilsin. Əgər o hazırlıq olmasa, yəni o alınmayacaq. Necə ki, alimlər dəlil olaraq gətirir ki, Allah Teala Quranda buyurur, Tövbə surəsində, وَلَوْ أَرَادُ الْخُرُوجَ لَأَعَدُّ لَهُ عُدَّةً وَلَكِنْ كَرِهَ اللَّهُمْ بِعَثَهُمْ فَثَبَّتَهُمْ وَقِيلَ اقْعُدُوا مَعَ الْقَاعِدِينَ Əgər onlar həqiqətən döyüşə çıxmaq istəsəydilər, onun hazırlığını görərdilər. Həqiqətən istəsəklə onun hazırlığını görərdilər. Və hazırlığını görmədiklərinə görə nə oldu? Kərihallahum bi'afəhum. Allah onların hərəkəti Allah'a xoş gəlmədi. Fəsəbbatahum onlara qədər tərəfdən tənbəllik verdi. Və qilə qudu ma'al qa'idin və onlara deyildi ki, geridə qalanlarla, oturanlarla birgə oturun. İbn-i Hüseyin rahimehullah deyir ki, bu ayə əsasən, yəni bu ayə deyir, döyüş haqqında olsa da hər bir xeyir əmələ aiddir. Hər bir xeyir əmələ aiddir. Əgər insan bir xeyir əməli istəyib, onun hazırlığını görməzsə, onun səbəblərindən düzgün tutmazsa, yəni lazımınca onun üçün hazırlaşmazsa, yəni o xeyirdən məhrum olacaq. Ona görə insan məhrum olanda, yəni özünə qayıtmalıdır. Çünki Allah Teala düzgün yönələni müvəffəq edir. Və əgər müvəffəq olmuruqsa biz, problem bizim özümüzdədir. İxlasla.com saytı tərəfindən təqdim olundu.